ə e, məlum olduğu kimi dünyanı bürümüş pandemiya koronavirus pandemiyası ilə əlaqədar olaraq eh Saudi Arabistanının Həcc və Ümrə Nazirliyi tərəfindən bu il həcc ziyarəti təxirə salındı və e, qeyd olunduğu kimi məhdud sayda ziyarətçi ilə bu il deməli həcc ziyarəti hətta keçiriləcək və həmçinin ölkəmizdən də həcc ziyarətinə zəvvar olacaq insanların ziyarətə getməsi məhdudlaşdı. Ona görə də mən bir e, İlahiyatçı olaraq deməli şəriətimizin, səmavi kitabımızın və həzrət peyğəmbərimizin buyruqlarına əsasən belə bir e, tövsiyə vermək istərdim ki, həmin zəwwarlar ki, həcc ziyarətinə gedəcəklər və o həcc ziyarəti məlum fəlakətlə, bəla ilə əlaqədar olaraq təxirə salımdı. Həmin fərsliyəcəkləri vəsaiti Qurani-Kərimin əmri budur, tövsiyəsi budur, şəriətimizin, dinimizin göstərişi budur ki, həmin vəsaiti həmin insanlar Deməli, e, həcc ziyarətindən də daha əfzəl, daha fəzilətli, daha çox səlavət qazanacaqları bir işə sərf edə bilərlər. Belə ki, məlum məsələ ilə əlaqədar bütün dünya ölkələrində olduğu kimi Azərbaycan Respublikasında da e, kifayət qədər çətinliklər yaranıbdı. Məlum xəstəliyin dəf olunmasında istər insanların sosial vəziyyətində və istər digər məsələlərlə əlaqədar olaraq. Ona görə də Dinimiz şəriətimiz e, kitabımız buyurur ki, məhz həmin hədd ziyarətinə xərclənəcək vəsaiti həmin insanlar ya hər hansı bir fond vasitəsi iləmi ya elə şəxsi olaraq özlərimi ehtiyacı olan insanlara dağıtsınlar, sərf etsinlər, sadəqə şəklində paylasınlar. E, və mən əminəm ki, və bunu da Quran adına, şəriət adına bəyan edirəm ki, bu onların gedəcəkləri həmin həcc ziyarətindən daha da fəzilətli, daha da gözəl, daha da həm cəmiyyət içində, həm Allah qarşısında, həm din qarşısında, həm də ki, e, deməli öz şərəfləri, şanları, öz şöhrətləri üstündə belə olsa onlar üçün böyük bir müsbət addım olacaqdır. E, mən burada Qurani Kərimdən kifayət qədər e, ayələr, statlar, sübutlar gətirə bilərəm, lakin ümumiyyətlə e, buna lüzum görmürəm və Qurani Kərimin bütün mahiyyəti olaraq bunu qeyd edirəm ki, ümumiyyətlə Qurani Kərimin mahiyyəti ondan ibarətdir ki, insanlara, deməli, e, sosial yardımın, e, sosial cəhətdən belə deyək ki, insanlara imkanlı insanların yardım etməsinin vacibliyi e, zəruridir və bütün Quran ayələri demək olar ki, əksəriyyəti bu əmri tövsiyə edir və göstəriş verir. Vacibdir ki, həmin insanlar məhz həmin vəsaiti yetim, yesirə, kimsəsiz insanlara, xeyriyyəçilik işlərinə, ümumiyyətlə bu pandemiya ilə mübarizə ərəfəsində hətta tibbi ləvazimatlara belə, misal üçün deyirəm, tutaq ki, o tibbi qoruyucu maskalara verib onu insanlara paylasalar, təsəvvür edin ki, ən azı bir 10 adamdan 100 adamdan bu yoloxmaya yan keçərsə, bu həm Allah qarşısında, həm bəşəriyyət qarşısında böyük bir səwab olar. Həmçinin imkansız ailələrə sosial yardımlar şəklində bunu təşkil etmək olar. Yenə qeyd edirəm, bunu müxtəlif hətta yardım fondlarına da keçirmək olar. Yəni bu kimi məsələləri o insanlar özləri düşünməlidirlər və bilsinlər ki, dinin şəriətinin qanunu Allahın əmri bunlardan ibarətdir ki, həmin vəsaiti indiki dövrdə yığıb saxlamaq, gələcək həcc üçün niyyətlənmək heç də doğru deyil. Heç kim sabahına qaranttura bilməz ki, Həmin insan sabahı sağ çıxacaq, ya çıxmayacaq. Ələll xüsusda bu pandemiya ərəfəsində heç kim e, deməli bir gün, beş gün yaşayıb yaşamayacağına zəmanət verə bilməz. Ona görə də nə qədər ki fürsət var, həmin insanlar canları ilə, malları ilə, deməli bacardıqları qədər e, insanlığa e, deməli xidmət etməlidirlər və Allah qarşısında da öz salaqlarını almış olarlar. Təşəkkür edirəm.